اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والعاقبة للمتقين. ثم الصلاة والسلام على سيدنا ونبينا أبي القاسم المصطفى محمد. اللهم صل على محمد وعلى محمد وعلى آله الطيبين الطاهرين المنتجبين سيما بقية الله في الأرضين. أما بعد، قال الله الحكيم في كتابه المحكم: إنما وليكم الله ورسوله الذين آمنوا الذين يقيمون الصلاة ويؤتون الزكاة وهم راكعون. Hörmətli möminlər, dəyərli möminələr, cümə günüdür, çox əziz gündür. Cümə günü günlərin seyididir. İnşallah bu cümə günümüz hamımız üçün xeyirli olsun, hamımız üçün bu cümə günü bərəkətli olsun. Və Allah Taala bu cümə gününə xatir, bu əziz günə xatir ki, dedik ki, günlərin seyididir. Allah bu günə xatir bizim gələcək günlərimizi də xeyirli eləsin və günahsız günlərdən keçirməyimizə Allah bizə nəsib eləsin. Bilirsiniz ki, bugün ayın 30-u, martın 30-u, sabah martın 31-i bizim iki günümüz üst-üstə düşür. Biri hüzünlü gün, biri isə bizim bayramımız. Bu iki gün hər ikisi bizim üçün əzizdir, bizim üçün dəyərlidir və hər zaman da bizim yadımızdadır. Biri 31 mart azərbaycanlıların soyqırımı günüdür, sabah 31-i. Biri isə sabah Rəcəb ayının 13-ü Həzrət Əli əleyhissalamın mövlududur. Ona görə də biz sabahlarım, çünki həm soyqırımıdır, həm bayramdır, bayram tədbirimizi sabah etməyək deyənə, bugün axşam inşallah Allahın köməyi ilə bugün axşam namazından sonra Həzrət Əli əleyhissalam üçün bayram tədbiri keçirdəcəyik. Allah tövfiq versin inşallah. Keçən il, ondan ötəki il, bir neçə il əvvəl, hər il demək olar ki, 31 mart haqqında geniş söhbət eləmişik sizlərə. 31 mart haqqında, 31 martda baş verən faciələr haqqında. Bugün istəyirəm, çünki mövzumuz başqadır, istəyirəm çox ötəri şəkildə, qısa şəkildə xatırlayaq, ondan sonra öz mövzumuza davam edərik. Bilirsiniz ki, 1918-ci ildə, artıq bu il 100 ili tamam olur bu soyqırımın. 1918-ci ildə mart ayının 30-undan ta aprel ayının 3-ünə kimi 5 gün ərzində erməni ekstremistləri, vandalları Azərbaycana hücum elədilər və Azərbaycanımızın Bakıda, Şamaxıda, Qubada, Qusarda, Xaçmazda, Naxçıvanda, bir çox yerlərdə, Hacı Qabulda, Zəngəzurda, Qarabağımıza hücum elədilər və rəsmi bəyanata əsasən, rəsmi sənədlərə əsasən, hələ bu rəsmiyyətə minmiş kağız üzərində olan rəqəmdir. Allah bilir nə qədərdir. Rəsmi kağıza əsasən 12 min azərbaycanlı soydaşlarımızı erməni vandalları qətliam ediblər. Və 10 minlərlə insan itkin düşüb, heç bu vaxta kimi də xəbər yoxdur. 10 minlərlə insan. Allah ermənilərə lənət eləsin inşallah. Amma bu qədər kifayət eləyər ki, bilək. Çünki keçən ildə, ondan qabaqki illərdə geniş şəkildə bu barədə danışmışıq. Amma çünki bugün və bu axşam Həzrət Əli əleyhissalamın mövlududur, istəyirəm elə Həzrət Əli əleyhissalam haqqında bir kəlmə söhbət eləyək. Bilirsiniz, Həzrət Əli əleyhissalamın misli bərabəri yox idi. Həzrət Əli əleyhissalama imkan vermədilər bəzi münafiqlər, bəzi fitnəkarlar, imkan vermədilər ki, Həzrət Əli əleyhissalam öz işinin üstündə dursun.
Çünki Həzrət Əleyhisselam özü buyururdu ki, əgər bu fitnələr, bu müharibələr olmasaydı, mən sizə sudan nur düzəldərdim. Lağ elədilər Həzrət Əleyhisselam, başa düşmürdülər, axı, cahil idilər. Ki, sudan da nur olar, bugünkü deyirik su elektrik stansiyası. Həzrət Əleyhisselam nələr eləyə bilməzdi, nələr eləyə bilməzdi. Əgər Həzrət Əleyhisselam o vaxtı başını qarşıdırmasaydılar, elə özləri də bilərəkdən başlarını qatırdılar ki, Həzrət Əleyhisselam öz təbliğatını, öz işini görə bilməsin. Həzrət Əleyhisselam elə o vaxtı öz işinin üstündə imkan versəydilər durmağa, bu günlərin dünya müsəlmanları, ki, ümumiyyətlə, dünya müsəlmanları söhbəti məfhum olmazdı, elə bütün dünya hamısı müsəlman olardı, haqq ədalət içində yaşayardı və onun elə o vaxtdan təməlini qurdular ki, bu günləri müsəlmanlar bu gündədirlər, bu bəladadırlar, bu əzab əziyyətdədirlər. O zamandan Həzrət Əleyhisselama imkan vermədilər fitnə ilə, fəsadla, danışmaqla, hər bir yolla əl atdılar ki, Həzrət Əleyhisselamın əli qolu açılmasın. Amma yenə də Həzrət Əleyhisselam, yenə də bu gündə onun nəsiyyətləri ilə gedirik, onun qoyduğu yolla gedirik Həzrət Əleyhisselamın. Mən bir hədisi demək istəyirəm Həzrət Əleyhisselamın fəziləti haqqında. Özdə bu hədisi böyük əhl-i sünnə alimin dilindən demək istəyirəm. Əhməd ibn-i Həmbəl, hamınız eşitmişsiniz. Böyük əhl-i sünnə alimi Əhməd ibn-i Həmbəl Peyğəmbər-i Əkrəmin dilindən bir hədis nəql edir. Onu icazə versiniz, sizin xidmətinizə ərz edəyəlim. Amma əvvəlcə gəlin tanıyaq Əhməd ibn-i Həmbəl kimdir? Əhməd ibn-i Həmbəl, çox qısa bir tarixçəsini deyək, Əhməd ibn-i Həmbəl 11-12 əsr bundan öncə yaşamış əhl-i sünnə alimidir. 11-12 əsr, görün nə qədər edir. Yəni, bu onu demək istəyirəm ki, miladi tarixi ilə Əhməd ibn-i Həmbəl 780-ci ildə, miladi tarixi ilə 780-ci ildə dünyaya gəlib, 857-ci ildə dünyasını dəyişib, yəni 77 il ömür edib. Hicri qəməri tarixi ilə əgər deyəsə olsaq, Hicri qəməri tarixi ilə 164-cü ildə dünyaya gəlib, 241-ci ildə dünyasını dəyişib. Nəyə demək istəyirəm? Onu demək istəyirəm ki, tarixə diqqət edin, Hicri qəməri ilə deyək. 164-dən 241-ə hansı imamların zamanıdır? İmam Kazım əleyhissalamın dövründən ta İmam Həsən Əsgəri əleyhissalam. 5 imamın, İmam Kazım əleyhissalamın, İmam Rıza əleyhissalamın, İmam Cavad, İmam Hadi və İmam Həsən Əsgəri əleyhissalamın dövründə yaşamış bir insandır, bir alimdir. Əhməd ibn-i Həmbəl. Belə deyək, İmam Kazım əleyhissalam Hicri qəməri ilə 183-cü ildə şəhid olub. O zaman Əhməd ibn-i Həmbəlin 19 yaşı var idi. Bir salavat zikr edin ucadan. Allahumma salli ala Muhammed və ali Muhammed. İmam Kazım əleyhissalam şəhid olanda Əhməd ibn-i Həmbəlin 19 yaşı var idi. İmam Həsən Əsgəri əleyhissalamın vaxtında isə Əhməd ibn-i Həmbəl dünyasını dəyişir. Yəni, Əhməd ibn-i Həmbəl 77 yaşında dünyasını dəyişəndə İmam Həsən Əsgəri əleyhissalamın 9 yaşı var idi. Bir sözlə, 5 imamın zamanəsində yaşayıb Əhməd ibn-i Həmbəl. 5 imamın zamanəsində. Öz zamanında bir neçə dəfə həbsdə olub. Möhtəsimi Əbbasinin zamanında Möhtəsimi Əbbasi onu 2 ildən yuxarı həbsdə saxlayıb. 2 ildən yuxarı, 2 il 4 ay lap dəqiqliyi ilə desək. Ondan sonra Əl-Vasikin dövründə 5 il həbsdə olub. Və nəhayət Mütəvəkkil Əbbas, hətta Məmunun da dövründə həbsdə olub. Nəhayət Mütəvəkkil Əbbasinin zamanında, çünki Mütəvəkkil Əbbasinin böyük hörməti var idi Əhməd ibn-i Həmbələ, onu azad elətdir və bu siyasətə son qoyurlar. Hansı siyasətə? O siyasət idi ki, o zaman belə bir nəzəriyyə var idi ki, Qur'an-ı Kərim Allahın kəlamı, Allahın məxluqudur, yoxsa yox. Belə bir nəzəriyyə var idi. Bugün də var, bugün də kəlam elmində işlədilir bu söhbət. Niyə görə də bugün kəlam elminə kəlam deyirlər? Çünki həmən o kəlam elminin bünövrəsi bu söhbətlə başlayır. Quran Allahın məxluqudur, yoxsa yox. Hadisdir, yoxsa qədimdir.
hadisdir yoxsa qədimdir? Bir bu kəlamı mövzudur. Mən buna istəmirəm bu barədə söhbət edeyim. Hadisdir yoxsa məxluqdur? Əhməd ibn Həmbəl də deyirdi ki, Quran Allahın məxluqu deyil. Və qədimdir. Allahın məxluqu deyil, qədimdir. Ona görə də həmişə başı bəlalar çəkib və zindanlarda olub. Məmun Əbbasi ki, özü bir alim idi, bu mövzuya çox həssasla, həssaslıqla yanaşırdı. Məmun Əbbasi göstəriş verir ki, bu söhbəti eləyən nə qədər alim varsa, bu əqidədə olan nə qədər alim varsa, hamısını yığışdırın və hamısı həbsə. Bir çox kəlam alimləri öz əqidəsini gizlətdilər və belə bəyan edirlər ki, bəli, Quran qədim deyil və Quran Allahın məxluqudur. Ta ki, onlar zindana düşməsinlər. Amma Mütəvəkkil Abbasi xeyir, Mütəvəkkil Abbasi öz sözündən dönmədi. Mütəvəkkil Abbasi elə bir alim idi ki, bu Buxarini hamı tanıyırsınız. Səhih Buxari deyirik, Səhih Müslim deyirik, ya, bugün kitabları var. Buxari, Müslim, Əbu Davud və bir çox əhl-i sünnə alimləri Əhməd ibn Həmbəldən hədis nəql edirlər. Yəni, onu mötəbər bilirlər. Əhməd ibn Həmbəl baxmayaraq ki, özü 4 imamiyə, bilirsiniz, əhl-i sünnə məzhəbində 4 imam var. 4 məzhəb, 4 hissiyə bölünürlər. Onlardan, məsələn, Əbu Hənifə ki, 80-ci, 150-ci illərdə olub ki, Hənəfiyyə məzhəbi ilk olaraq banisini o qoyub. Sonra Malik ibn Ənəs ki, 93-cü, 179-cu illərdə olub, Hicri qəməri ilə deyirəm təbii ki, o da Malikiyyə məzhəbinin banisidir. Sonra Muhammed ibn İdris Şafii, o da 150-204-cü Hicri qəməri illərində yaşayıb. Və nəhayət Əhməd ibn Həmbəl ki, 164-cü və 241-ci illərdə yaşayıb. Əhməd ibn Həmbəl özünü Şafiyinin şagirdi hesab edir. Şafiyinin şagirdi hesab edir. Yəni, Muhammed ibn İdrisi Şafiyinin şagirdi bilir Əhməd ibn Həmbəl. Bu günlərim vəhabiyyət, bu günlərim sələfilər özlərini Əhməd ibn Həmbəlin məzhəbindən olduğunu iddia edirlər. Amma Həmbəli məzhəbinin tərəfdarları, onlar deyirlər ki, Sələfilər, onlar vəhabilər bizdən deyil, onlar ümumiyyətlə müsəlman deyirlər, həmbəllər belə deyirlər. Yəni, qəbul etmirlər ki, onlar həmbəli məzhəbindən olmasını, onların həmbəli məzhəbindən olmasını qəbul eləmirlər. Deməli, Əhməd ibn Həmbəl cəmi ömründə bir kitab yazıb, Əl-Müsnəd adında bir kitab yazıb. Düzdür, bu günlərim Əhməd ibn Həmbəlin adına çoxlu kitablar nisbət verirlər ki, filan-filan kitabları Əhməd ibn Həmbəl yazıb. Xeyr, Əhməd ibn Həmbəl ömrünün 77 ildə cəmi bir kitab yazıb, o da Əl-Müsnəd adında. Əl-Müsnəd adında bir kitab yazıb. Qalan kitabları onun özündən sonra oğlu və şagirdləri tərəfindən Əhməd ibn Həmbəlin sözlərini götürüblər, onun sözlərini əsasən yazıblar. Çünki özü sağlığında deyərdi ki, mənim dediklərimi yazmayın. O dünyasını dəyişən kimi oğlu və şagirdləri o işi görürlər və o kitabları yazırlar, Əhməd ibn Həmbələ nisbət verirlər ki, onun kitabıdır. Əhməd ibn Həmbəlin yazdığı, öz əli ilə yazdığı Əl-Müsnəd kitabı 6 cilddən ibarətdir. 6 cilddən ibarətdir. Qahirə çapı ilə 6 cilddən ibarətdir. Deməli, Əhməd ibn Həmbəl özü deyir ki, kitabda, mən bura 700 min hədisin içindən seçib 30 min hədis yazmışam. Əlimdə 700 min hədis var idi. 16 yaşından hədis elmində məşğul olub. 40 yaşından artıq başlayıb hədisi nəql eləməyə. 700 min hədisin içindən bu 30 mini istixrac etmişəm, seçmişəm və yazmışam ki, cəmaat çaşmasın. Yəni, bunlar hamısı dəqiqdir onun dediyinə əsasən. Bunların mənbəsi köklüdür. Sonralar şagirdləri 11 min hədisdə ora əlavə eləyirlər. Sözüm bundadır. Əhməd ibn Həmbəl o şəxslərdəndir ki, kim ki gəlib ondan soruşardı Qədirxum hadisəsini, Qədirxum hədisini, mənzilət hədisini, deyərmiş ki, Qədirxum və mənzilət hədisini araşdırmayın. Qoyun olduğu kimi qalsın. İmkan verməzmiş ki, o açılsın o məsələ. Belə bir insandır Əhməd ibn Həmbəl. Xülasə, həmən Əhməd ibn Həmbəl öz əsərində yeganə kitabı olan Əl-Müsnəd əsərində, 6 cildlik Əl-Müsnəd əsərinin bir cildini inhisar edib, ixtisas verib Həzrət Əli əleyhissalama. Bir cild bütün hamısı Həzrət Əli əleyhissalamın fəzilətinə aid olan hədislərdəndir. Və həmən o kitabda Əhməd ibn Həmbəl peyğəmbərdən bu hədisi nəql edir.
Bu qədər danışdım, bir iki cümlədən ötəri. Bir hədisi demək üçün. Yəni bilin Əhməd ibn Hənbəl kimdir və hansı hədisi o məhz Əhməd ibn Hənbəl nəql eləyir. Deyir ki, bir gün Peyğəmbər Əkrəm cəmaatı yığdı başına və buyurdu: "Ya eyyuhannas, ey cəmaat, mənə əradə ən yanzura ilə Nuh fi azmihi, ey cəmaat, əgər kim Həzrəti Nuhun əzmini görmək istəyirsə, bilirsiniz, Həzrət Nuh əleyhissalam çox əzmli peyğəmbərlərdən idi. Çox iradəli peyğəmbərlərdən, insanlardan olub. Da siz təsəvvür eləyin, bir insan ki, bir peyğəmbər ki, 950 il ancaq təbliğ eləyib. İndi ömrü nə qədərdir? 1000 yaşından ta 2800 yaşa kimi deyirlər. Ömrü ilə işimiz yoxdur. Ənkəbut surəsinin 14-cü ayəsində Allah Taala buyurur ki, Nuh 950 il insanların içində təbliğat apardı. Təsəvvür eləyin, bir insan ki, 950 il ona lağ olunan, məsxəriyə qoyulan, başına min bir oyun açalar, 950 il ona qarşı çıxdılar, təsəvvür özü qoy o yerinə, bizə bir kəlmə, bir söz deyən kimi o saat forslanırıq, narahat oluruq, ruhdan düşürük, çəkilirik bir kənara. 950 il Həzrət Nuh əleyhissalama qarşı çıxdılar, onun təbliğatlarının qarşısını aldılar, onunla müxalifətçilik elədilər. 950 ildən sonra yenə də az bir sadə insan ona iman gətirməsinə rəğmən Həzrət Nuh əleyhissalamda olan o əzmə görə o ruhdan düşmədi və öz işində davam elədi. Olduqca böyük iradəli və böyük əzmə sahib bir insan idi Həzrət Nuh əleyhissalam. Əhməd ibn Hənbəl də deyir ki, Peyğəmbər Əkrəm buyurur ki, kim Həzrət Nuhda olan əzmi görmək istəyirsə, bu bir. İki, və ilə Adəmə fi ilmi, kim Həzrət Adəm əleyhissalamın elmini görmək istəyirsə, Həzrət Adəm əleyhissalam çox elmli olub. Həzrət Adəm əleyhissalam bilavasitə Allah Taalanın şagirdi olub. Allahın şagirdi olub Həzrət Adəm əleyhissalam. Bunu Allah Taala özü Qurani Kərimdə Bəqərə surəsinin 31-ci ayəsində buyurur ki: "Və əlləmə Adəməl əsmə kulləhə." Bütün adları Adəmə öyrətdik. Bütün adları Adəm öyrəndi. İndi bu əsma, bu adlar nə məfhum daşıyır, nəyi bildirir biz bilmirik. Təfsir alimləri buyururlar ki, məqsəd burada çox sözlər deyirlər bu əsma sözünə görə ki, o əlləməl Adəməl əsma, adlar öyrətdi Allah Taala Adəmə. Bu adlar nədir? Nə olan şeydir? Müfəssirlər buyururlar ki, dünyanın bütün varlıqlarının, hətta nəsli kəsilənə dək olan varlıqlarının adlarını bir-bir Həzrət Adəm əleyhissalama öyrədildi. Yəni aləm yaranandan nə qədər məxluq olubsa, ta qiyamətə kimi nə qədər məxluq olacaqsa, hamısını bir-bir Həzrət Adəm əleyhissalama Allah Taala özü öyrətdi, özü dərs keçdi. Bəziləri buyururlar ki, hansı dildə? Müfəssirlər də burada müxtəlifdir. Bəzi müfəssirlər deyirlər ki, bir dildə, vahid bir dildə bütün onların hamısını öyrətdi. Amma əksər müfəssirlər, təfsir alimləri buyururlar ki, yazırlar ki, bəşəriyyətin gələcəkdə olacaq bütün dillərində hamısını ona öyrətdi. Yəni Azərbaycan dilində də, Rus dilində də, məsələn deyirəm, İngilis dilində də, Fars dilində də, Lahıc dilində də, Talış, nə qədər dillər var idisa, Allah Taala onların hər birini bir dəfə Azərbaycan dilində başdan ayağa, bir dəfə və ilaxır, görün nə qədər. Mən Azərbaycanı misal olaraq deyirəm. Və bəzi müfəssirlər buyurlar ki, adlar dedikdə, ad o demək deyir ki, məsələn, alma, alma ağacı, yer, torpaq, göy, bununla kifayətlənmir. Bütün ad sahiblərinin həqiqətlərini və xüsusiyyətlərini Adəm əleyhissalam öyrətdi. Nəinki tək adı ha, həm adını, həm də onların həqiqətini, onlar haqqında olan məlumatı. Filan bitki nəyə xeyirdir, necə olur o, hansı xüsusiyyətlərə malikdir, onun həqiqəti nədir, Adəmin, insanın xüsusiyyəti nədir, həqiqəti nədir, göyün, ulduzun, hər bir şeyin həqiqətini bir-bir Həzrət Adəm əleyhissalam öyrətdi. Çox sözlər deyirlər, Allahın Adəm əleyhissalama öyrətdiyi o əsma, adlar nədirsə yenə də biz onu dəqiq bilmirik, hər halda
Bunu bilmək kifayət eləyər ki, Allahın Adəm əleyhissalama öyrətdiyi hər nə idisə, mələklər onu öyrənməkdən çəkindilər. Mələklər çəkindilər onu öyrənməkdən. Bu da Quran ayəsidir. Bəqərə surəsi 31-ci ayə. Nə buyurur? Summa aradahum alal malaika. Sonra Allah bu adların mənalarını mələklərə tərəf göstərdi. Fəqal buyurdu ki, ay mələklər, enbiuni bi asma'i haulai in kuntum sadiqin. Əgər doğrusunuzsa siz, əgər həqiqətən də siz doğrusunuzsa, bunların adlarını siz də mənə deyin. Mələklər cavab verməkdən boyun qaçırdılar, acizlik nümayiş elədilər ki, biz bilmirik. Bizə nə öyrətmisən, onu bilirik. Mələk bilmədi, amma Həzrət Adəm əleyhissalam bildi. Həzrət Adəm əleyhissalam deməli, elmi kimdən öyrənib? Birbaşa Allahdan. Ustadı kim idi? Şəxsən Allahın özü, Həzrət Adəm əleyhissalamın. Ona görə də Əhməd ibn Həmbəl deyir ki, Peyğəmbər buyurdu ki, kim Həzrəti Adəm əleyhissalamdakı elmi görmək istəyirsə ki, kimdədir? Bu iki, üçüncü. Və ilə İbrahimə fi xilmi. Kim İbrahim əleyhissalamdakı xilmi görmək istəyirsə, xilm, deyəcək xilm nədirsə. Diqqət edin, Allah nə qədər xilmlidir. Ən böyük xilm sahibi Allahın özüdür. Allahdan həlim bir varlıq varmı? Xeyr. Ən yüksək həlim sahibi Allahın özüdür. Hətta Allah Taala Qurani-Kərimdə 11 yerdə Allahın həlimindən söhbət gedir. Quranda 11 yerdə Allahın həlimindən söhbət gedir. Buna baxmayaraq, Quranın özündə Allah Taala Həzrəti İbrahim əleyhissalamın həlimindən danışır bizə. Ən böyük xilm sahibi Allah ola, Həzrəti İbrahim əleyhissalamın xilmindən bizə nəql edir Quranda. Hansı surədə? Xud surəsinin 75-ci ayəsində. Nə buyurur? İnnə İbrahimə ləxəlimun əvvahum munib. Doğrudan da İbrahim çox xəlim və çox cəmatı ürək yanan və dərdinə şərik olan, ah çəkən belə bir insan idi. Xilm yəni qəzəbini boğmağı bacaran. Son dərəcə yüksək qəzəbi boğmağı bacaran, son dərəcə səbirli, son dərəcə yumuşaq, son dərəcə dözümlü, son dərəcə canı yanan insana deyirlər xilm. Ona görə də deyirlər ki, Allah sənə bir dua eləyəndə deyir, Allah sənə elm və xilm versin. Çünki təkcə xilm bəzən kifayət eləmir, təkcə elm bəzən kifayət eləmir. Elmlə yanaşı xilmdə olanda o öz təsirini qoyur. Əgər elmin varsa, amma xilmin yoxdursa, əgər xilm yoxdursa, o elm də dərdə dəymiş. Həzrət İbrahim əleyhissalam belə bir xilm idi. Baxın, özünüz təsəvvür eləyin. Kim evladının boğazına bıçağı qoyar? Özdə neçə illər sonradan tapan evladı. Bilirsiniz, Həzrət İbrahim əleyhissalam evladı olmurdu. Sara əleyhissalamla evlənmişdi, evladı yox idi. Axırda Sara öz kənizi Hacəri verir İbrahim əleyhissalama, onunla evlənəndən sonra yaşlı qoca kişi olanda, hələ də qoca deyil, yəni biraz yaşlaşanda, neçə illərdən sonra Həzrət İsmail əleyhissalam olub. Neçə il göz yaşı axıdır, neçə il Allaha dua edir ki, Allah mənə evlad ver, neçə ildən sonra Allah bu neyməti ona əta eləyir, bir gecə yuxuda görür ki, deyir, ged onu qurban kəs. Bir yuxusu ilə gəlir ona, Allah yolunda qurban kəsməyə hazır olur. Allahın bir əmri ilə neçə ildən sonra əzab-əziyyətlə tapdığı evladını, ailəsini aparır, qoyur səhranın tən ortasına. Nə yemək var, nə içmək var, nə bir heyvan var, kəsib biləsi, heç nə yoxdur. Apar, qoy, Allahın hüqudunə qayıtdılar. Heç arxasına da baxmadan qayıtdılar. Hansı valideyn eləyər bunu? Hansı kişi eləyər bunu? Hansı ata eləyər bunu? Çox çətindir. Kimi ailəsini aparar, elə bir yerə qoyar ki, Allah istəyib. Xilm budur. İbrahim əleyhissalam bütün bunların öhdəsindən gəldi xilminin sayəsində. Bütün bu imtihanlardan başı uca çıxdı xilminin sayəsində. Bəs deməli, Əhməd ibn Həmbəl öz müsnət kitabında yazır ki, Peyğəmbər buyurdu ki, ay insanlar, sizə deyim ki, siz istəyirsinizsə əgər Nuhun əzmini görəsiniz, Adəmin ilmini görəsiniz, İbrahimin xilmini görəsiniz, 3-4. Və ilə Musa fi fitnati.
Bu hədis müxtəlif versiyalarda zikr olunub. Burada fitnatik kəlməsi bəzi yerlərdə başqa bir kəlmədən istifadə edilir. Buyurur, kim Həzrəti Musada olan zirəkliyi görmək istəyirsə, mümin gərək zirək ola da. Biz də bugün bir-birimizə deyirik ki, mümin gərək zirək ola. Zirək o demək deyil ki, hiyləgər ola. Zirək o demək deyil ki, fitnəkar ola. Görün, Həzrəti Musa əleyhissalam necə zirək idi. Bir insan ki, Firavunun evində yaşaya, Firavunun evində böyüyə, amma çox məharətlə Firavunun əleyhinə çıxa bilə, haqsız, ədalətsiz bir insanın əleyhinə çıxa bilə, bu böyük bir məharət tələb edir. Firavunun çörəyi yesən, Firavunun evinin əşyalarını işlədəsən, həmən əşyaları da Firavunun əleyhinə işlətməyə bacarmaq yüksək məharət tələb edir. Bu hər kəsdə ola bilməz. Bu Həzrət Musada var idi. Və nəhayət 5-ci Peyğəmbər buyurur ki, وَاِلَ عِيْسَى فِي زُحْدِهِ Burada da bəzi hədislərdə Həzrəti İsa yox, Həzrəti Yahyanın adı zikr olunur. Buyurur ki, kim Həzrəti İsa əleyhissalamın zöhdini görmək istəyirsə, Həzrəti İsa əleyhissalam zahid idi. Onun kimi zahid insan olmayıb dünyada. Çox zahid idi. Ömrünün axırına kimi bu insanın bir evi olmadı ki, başını salsın içinə. Həzrəti İsa əleyhissalam neçə il ömür elədi, amma bir ev tikmədi özünə. Həzrəti İsa əleyhissalam ömrünün sonuna kimi elə bir duz oldu, bir çörək idi. Tərki dünya idi. Sözün əsl mənasında yalandan qıraqda çəkilib oturmaq yox. Həqiqətən də tərki dünya idi. Allaha həqiqətən də ibadəti var idi. Bəs deməli, Əhməd ibn Həmbəl, böyük əhl-i sünnə alimi, öz Əl-Müsnəd əsərində Peyğəmbərin dilindən buyurur ki, bir gün Peyğəmbər yığdı cəmaatı, dedi, ey yuxənnəs, ay cəmaat, əgər siz Həzrəti Nuh əleyhissalamın əzmini görmək istəyirsinizsə, Adəm əleyhissalamın xilmini görmək istəyirsinizsə, İbrahim əleyhissalam, Adəm əleyhissalamın elmini görmək istəyirsinizsə, İbrahim əleyhissalamın xilmini və Həzrəti Musanın zirəkliyini və nəhayət Həzrəti İsanın zöhdünü görmək istəyirsinizsə, Fəliyanzur ilə Ali ibn Əbi Talib əleyhissalam. Salavat. Allahumma salli ala Muhammed və ali Muhammed. Baxın. Ulul-əzm peyğəmbərdir Həzrəti Musa əleyhissalam. Gör peyğəmbər kimi bir şəxs bəşəriyyətin ən uca məqamında duran Həzrəti Rəsul-i Əkrəm Həzrəti Əli əleyhissalamı kimə təşbih edir, kimlərə oxşadır, hansı peyğəmbərlərə oxşadır, özdə hansı xüsusiyyətləri ilə. Bu elə-belə məsələ deyir, ha? Ona görə deyirəm ki, Həzrəti Əli əleyhissalamın əgər vaxtında imkan versəydilər Həzrəti Əli əleyhissalam öz işini görməyə, bugün müsəlmanlar bugündə olmazdı. Bugün bu fitnə fəsadlar da olmazdı. Mən sözümün sonunda gözəl bir şeiri istəyirəm xidmətinizə çatdıram. Bu şeir Mövlana Cəlaləddin Rumidəndir. Mövlana Cəlaləddin Rumi. Allah canın sağ eləsin. Mən həmişə Mövlana Cəlaləddin Rumini deyəndə Mövlana deyirəm. Hə, ağa? Mövlana deyirəm. Deyirəm Mövləvi. Mövləvi belə deyib. Allah canın sağ eləsin. Bizim bir qardaşımız parlaq imzaların yaradıcılarından biri olan və eləcə də həmən o parlaq imzalar nəşriyyatının baş redaktoru olan Dilman Şahmərdanlı qardaşımız mənlə tələbə yoldaşı olub. Həmişə xütbələrimizə qulaq asır, bizim məscidin məclislərini izləyir həmişə və sonra mənə deyir, məsələn, o kəlməni işlətməyə, o bizim kəlməmizdir, onun yerinə bunu qoyub. Ədəbiyyatçıdır da, gözəl yazardı, gözəl yazardı. Və o mənə həmişə deyir, həmişə yox, bir dəfə dedi ki, keçən xütbədən sonra, bizdə Mövləvi işlənmir. Mövləvi desən, ola bilsin, cəmaat başa düşməz kimdən gedir söhbət. Mövlana Cəlaləddin Rumi. Bizim ədəbiyyatlarda Mövlana Cəlaləddin Rumi gedir. Allah Dilman qardaşımızda da şəfa versin, inşallah xeyri salamat. Deməli, Mövlana kim olub? Onu da haqqında çox qısa deyim, sonra onun şeirini deyim. Mövlana Cəlaləddin Rumi 1207-ci ildə dünyaya gəlib, indiki Əfqanistanın Bəlx şəhərində, dünyaya gəlib çox əsilli, nəsilli bir insan olub. Həm ata tərəfdən, həm ana tərəfdən. Atası Bahəddin Bəld,
öz qəsəbələrində müəllim idi, öz şəhərlərində müəllim idi. Anası da çox əsilli, nəcabətli xanımlardan idi. Nənəsi türk şahzadələrindən idi. Mövlananın nənəsi türk şahzadələrindən olub. 1273-cü ildə Konya'da dünyasını dəyişir. 66 yaşında səhv edirəm. Bəli, 66 yaşında. Hətta qobunu da deyim. 2007-ci ildə UNESCO-nun qərarı ilə, 2007-ci il UNESCO-nun qərarı ilə Mövlananın 800 illiyi münasibəti ilə həmən ili dünya Mövlana ili kimi qeyd elədilər, adlandırdılar. Yəni, Mövlana belə bir insan olub. Mövlananın məsnəvidə gözəl bir şeiri var. Hamısı gözəldir onun şeirlərin. Hamısı gözəldir. Orada bir şeir var. Şeir böyükdür. Mən şeirin bir beytini deməyəcəm. Elə bir ki, hər beytdən bir misra, oradan buradan, bizə olan, bizə lazım olan, mövzumuza lazım olan yerin deyəcəm. Mevlana buyurur ki, ta surəti peyvənd cəhan bud, Əli bud. Ta nəqşi zəmin bud o zaman bud, Əli bud. Məscud məlaik ki şod Adəm zəli şod, Adəm ki yüke qəbli məscud Əli bud, Adəm çü yeki qəbli o məscud Əli bud. Nədir burada Mevlana? Deyir, ta surəti peyvənd cəhan bud. Hələ deyir, cəhanın surəti hələ deyir, formalaşanda, öz dilimizdən deyəndə, o vaxtdan Əli var idi. Tanəkş zəmin budu, zaman bud, zaman, zaman yer kürəsi olandan, onun şəkli qurulandan Həzrət Əli var idi. Məscud-i məlaik ki, şod Adəm, Həzrət Adəm əleyhissalamı xəlq eləyəndə Allah Taala nə dedi mələklərə? Səcdə edin. Həzrət Adəmə dedi ki, Həzrət Adəmə görə mələklərə dedi, səcdə edin. Hamı səcdə elədi mələklərdən başqa. Baxın, ha, görün münafiqlərin toxuma hardan qurulub. Bugünlərim ki, onlar ki, Həzrət Əleyhisselamı istəmirlər, onların toxuma elə şeytandandır. Bu söz ki, deyirlər ki, o münafiqlər istəməz Həzrət Əlini, bilin ki, Həzrət Əlinin timsalında sair imamlar və sair imamlarımızın timsalında bizim mömin övliyalarımız və bizim böyük alimlərimiz də şamildir həmən o sözə. Buyurur, məscud-i məlaik ki, şod Adəm, Allah ki, əmr elədi, səcdə eləyin Adəmə, niyə dedi ki, Adəmə səcdə eləyin? Buyurdu ki, zəli şod, çünki Həzrəti Adəm əleyhissalamın belində, fəqərəsində Həzrət Əli əleyhissalamın sülbünü, onun nurunu Adəm əleyhissalam belində daşıdığı üçün ki, neçə min ildən sonra Həzrət Əli dünyaya gələsi idi, buyurur ki, mələklər Həzrət Əlinin o nuruna səcdə elədilər. Məscud məlaik ki, şod Adəm, zəli şod. Mələklər ki, Adəm əleyhissalama səcdə elədilər, Əliyə görə oldu. Adəm çüyəki qiblə o məscud Əli bud. Allah Taala inşallah bizləri Həzrət Əli əleyhissalamla məşhur eləsin. Allah Taala bizləri bu günə xatir, Rəcəb ayına xatir, həqiqi Rəcəbiyunlardan, Rəcəb əhlindən qərar versin. Allah bizləri İmam Zaman ağanın ardı ilə gedənlərdən qərar versin. Allah bizləri İmam Zaman ağanın əskərlərindən qərar versin. Allah bizləri özümüzü tanıyanlardan qərar versin. Niyə deyirəm özümüzü tanıyanlardan? Hədisdə nə buyurur? Kim ki özünü tanıdı, Allahın tanıyacaq. Allah bizləri özümüzü tanıyanlardan qərar versin. Allah İmam Zaman ağanın zuhuruna təcil qərar versin və onun zuhuru üçün ucalı salavat hədiyə eləyək. Allahumma salli ala